Allah bunu açıq bəyan edir. Ancaq qəlblər məni yad etməklə aram olur, sakitləşir. İnsanı Allahdan başqa nə sevindirirsə, mütləq qəmləndirəcək bir gün. Mütləq. Çünki Allahdan başqa insanı sevindirmək heç nəyin tutumu çatmır. Heç nəyin gücü çatmır. Görsən, dost düz çevirib, neçə ilin dostudur, arxa çevirib gedib, indi bu narahatdır, qəmlidir. Allah nəyi başa salır? Əvvəldən onu demək istəyir ki, sən əvvəldən sevincin düz deyildi. Sən əvvəldən bilməlidin ki, dostun sənə verə biləcəyi sevinc məhduddur. O deyil sənin qəlbin istədiyi sevinc. Sən bugün uğursuzluğa düşmüsən, dilləri gəmləri batıb, qəm dəryasına batmışsan uğursuzluğa görə. Allah bu uğursuzluğu niyə sənə verdi? Onu başa sal ki, sən əvvəldən niyə görə uğura sevinirdin ki? Sən uğura niyə sevinirdin ki? İşin yaxşı gedəndə şad idin ki, indi işin pis gedir, qəmlisən. Ax, sən əvvəldən bilməliydin ki, sən şadlandıra biləcək bir varlıq var. Allah deyir, səni özümün ölçümdə yaratmışam. Sən mənə layiqsən. Səni mən qanə eləyə bilərəm, başqa etsin mənim bəndəm. Nə ilə sevinsən, o tükənəcək, əvvəl-əvvəl həyəcanlandıracaq səni. Çəkəcək özünə tərəf. Öyle şirin vaxtında görəcəksən ki, deyir, valla da bu qədər verə bilərəm. Vəssalam. Ax, sən istəyirin davamını gedəsən, gedəsən, o tükəndi yolda, söndü. Sönməklə səni qəmə qərq eləyir. Ona görə dünyanın hər üzünü görən adamlar daha çox qəmli olur, fikir vermişsiniz. İmkanı çatıb, hər cür ləzzət alıb, amma bir şey başa düşüb ki, yox, heç nə məni qanə eləmir. Vay o gündən onun depressiyasına düşsün adam. Depressiya çox vaxt bundan qaynaqlanır. Əvvəldən düzgün ünvan göstərir Allah ki, səni qanə edəcək mənəm. Mənlə bir eşq aləminə daxil ol, mən tükənmirəm axı yarı yolda sən qalasan. Deyəm ki, Allah da da tükəndi. Bu qədər verə bilərdim. Allah ki, tükənmir, sən də tükənməz bir şey axtarırsan, sənin sevincin mənbəyi mənəm. Bu qədər sadədir, biz bunu başa düşmürük. Özümüzü aldadaraq yaşayırıq. Bəlil insan ala nəfsihi bəsirə və ləv əlqa məazirə buyurur ki, həqiqətən insan özündən xəbərdardır, öz-özünü bilir. Amma baxmayaraq ki, özünə bəhanələr üzür gətirir. Evim olsun, aram olacam. Saray tiksinlər sənin üçün, 2-3 aydan sonra görsən dayı aram eləmirsən. Başa düş ki, ev səni aram eləmir, sonra al ev. Nursuz canlığından yaşa orada. Heç kəs demir ki, çöldə yaşa. Heç bir şey səni məndən başqa, heç nə əla biz zikrillah tətmə innul qulub. Allah bunu açıq bəyan edir. Ancaq qəlblər məni yad etməklə aram olur, sakitləşir. Çox daxil olmaq istəmirəm mövzuya. Amma valla dünyanın özü yox, yalancı xəyalı biz özünə cəlb edir. Oturub xəyal qurur, məsələn, filan maşından alıram, cavan oğlan da alıram, düşürəm, orada adamlar diyanıb, mən düşürəm, baxırlar, deyirlər, filan kəsim, filan maşını var, hey, məst olur bundan. Sonra bir müddət sonra olur, görürsən ki, bir gün, iki gün, üç gün, sən nə olsun? Ha? Nə olsun? 5 nəfər orada danışdı ki, bunun yaxşı maşını var, məsələn. Belə-belə şeylər böyük-böyük kişiləri aldadır. Bir özü üçün xəyal qurur ki, mən kresloda otururam, zəng gəlirəm, katibə götürür, deyirəm ki, oradan çay gətir bununla. Bir il, iki il, heç iki il çəkmir. Neçə aydan sonra o katibənin səsi zəhləsini tökür. Başqa cür, başqa bir şey axtarır. Bax, belə-belə şeylərin içində, arasında insan avara qalıb, Əleyhissalam buyurur ki, müminin sevinci hidayətindədir. Hidayət nədir? Allaha doğru gedən yol. Getdikcə, yaxınlaşdıqca istisi vurur, hərarəti vücudunu götürür. O eşq qəzəlləri yaranır. O arif qəzəlxanlar, şairlər var. Yazırlar, sətirlərini oxuduqca, misraları oxuduqca insan həyəcana gəlir. Onların aldığı ləzzəti o haldan heç bir varlı, zəngin, məqam, mövqe sahibi ala bilməz. Heç vaxt mümkün deyil bu.
Çünki insanın sevincinin mənbəyi Allahın özüdür. Bunun üçün biraz çalışmaq lazımdır. Vəlləzina cahadu fina lənəhdiyənəhum subulana. Allah Quranda buyurur ki, kim bizim yollarımızda çalışırsa biz yollarımızı ona açarıq. Kim bizim yolumuzda zəhmət çəksə, hidayət yollarını açarıq onun üçün. Biraz nazını çəkmək lazımdır. Dünya ayağa düşür. Bu biraz naz eləyir adama. Bizim bir qədər insan bir dəfə danışmışdıq da biraz özünə layiq davranmalıdır. Göz yummağı bacarmalıdır. Naz eləsin dünyaya ki, Allahın müştərisi ola bilsin. Axırda bunu deyim, sözümü bugün tamamlayayım. Hidayətin ləzzəti həm də nədədir? Hidayət yoluna insan qədəm qoyduqda insan ürəyində hidayət əhlinə sevgi yaranır. İnsan eşq aləminə daxil olur. Və bu eşq insana başqa bir ləzzət bəxş eləyir. Quranda deyir, mən bu Əyyam-ı Fatimiyədə bu mövzuya da dolayısı toxundum ki, bir dənə vacib dua var, bircə dənə vacib dua var. O da nədir? İhtinə sırat-ı müstəqim. Bizi doğru yola yönəldi. Başqa vacib dua yoxdur. Soruşsalar, vacib dua hansıdır? Deyilən ki, ihtinə sırat-ı müstəqim namazda deməliyik. Başqa bir vacib duamız yoxdur bizim. İhtinə sırat-ı müstəqim, ilahi bizi doğru yola yönəld. Dərhal deyir, sırat-ı ləzinə nəamt əleyhim, nimət verdiyin kəslərin yoluna. Bu yola qədəm qoyan kimi, Allah gözəl insanlar çıxardır adamın qabağına. Peyğəmbər kimi, Həzrəti Əli, Həzrəti Zəhra, İmam Həsən, İmam Hüseyn. Deyir, bax, bunlarla eşq eləyə bilərsən, eşq aləminə daxil ol bunlarla. Ləzzət bunlardadır, bunların adındadır, bunları yad eləməkdədir. Həzrəti Zəhradan hədisliyim. Sözümü də ondan yekunlaşdırım. Buyurur ki, İnnəs-səid, kulləs-səid, haqqəs-səid, mən əhəbbə aliyyən fi həyatihi və bə'də məvtih. Buyurur ki, həqiqətən xoşbəxt, tam mənada xoşbəxt, həqiqətən xoşbəxt olan insan o kəsdir ki, əlini sevsin. Bunu Xanım Zəhra deyir. İstər həyatında, istər dünyasını dəyişdikdən sonra. Əlinin adında, məzarında, qəbrinin ziyarətində, məclisində ləzzət var. 3 gün biz bu məclisdə olduq, indiyəcən mənə insanlar yazır, indiyəcən. Bundan da sonra yazacaqlar ki, biz hansı ləzzət aləminə getdik, çıxdıq bu 3 gündə. Ki, heç yanında ləzzət təcrübə olunmur. Artıq insanlarda bu hiss oyanıb ki, Əyyam-ı Fatimiyədə gəlir, deyib bu məclislərdə biz elə bir aləmlərə gedirik ki, doymuruq oradan. Bu həqiqətdir, bu, yəni insan bu halları yaşayır. Ki, heç bir yerdə yoxdur, artıq yoxdur. Dünya bütün gücünü ortaya qoysa, Əyyam-ı Fatimiyə məclisinin bir dəqiqəsinin ləzzətini artıq verə bilmir. Verə bilmir, gücü çatmır. Ona görə də hidayət yolunda olan insan bu insanlarla eşq eləyir, ləzzət alır. Ona görə İmam Sadiq əleyhissalam dedi ki, ağa, dua eləyin biz cənnətə gedək, buyurdu ki, siz bizi sevirsiniz, bizim vilayətimizi qəbul edirsiniz, dedi, bəli. Dedi, o zaman siz cənnətdəsiniz və dua eləyin, Allah sizi o cənnətdən çıxartmasın. Bu dua belə olmalıdır ki, artıq cənnətdəsiniz. Sizin aldığınız o ləzzət, sizin yaşadığınız o ləzzətləri heç kəs, heç bir günah vasitəsindən ala bilməz. Şeytanın ən böyük yalanı budur ki, deyir günahda ləzzət var. Biz də əksinə göstərməkdən ki, yox, itayətdə ləzzət var, biz deyirik ki, bəli, günahda ləzzət var, düzdür. Amma sən bu ləzzətdən imtina elə, biraz əziyyət çək, əzab çək, inşallah cənnətdə sən də ləzzət alarsan. Bu sözün dəyəri yoxdur. Sən yalanını ifşa eləməlisən şeytanın. Sən niyə qəbul edirsən onun sözünü? Onun sözü yalandır. Heç vaxt Allah günahda ləzzət qərar verməyib. Heç vaxt mümkün deyil. Bir neçə dəqiqə həyəcana gətirir səni, sonra qəmi 100 dəfə ləzzətindən artıqdır. Qəm hansı qəm? Ağırlıq, qəlbə çökən o, belə deyəndə, heç cür ifadə eləmək olur. Bədbəxtçilikdir də başdan ayağa. Bunu bəyəm sübut eləmək üçün uzun-uzadı danışmaq lazımdır. Bunu sübut eləmək üçün o günah əhlinin üzünə baxmaq kifayətdir. O günah ilə yaşayan insanların aqibətinə, 1 il, 2 ildən sonraki halına baxmaq kifayətdir.
Odur ki, sözümü uzatmıram. Aleyhisselam buyurur ki, hidayeti, sevincleri hidayetlerindedir. Təqva əhlinin xüsusiyyəti budur ki, baxarsan, görərsən ki, şad haldadır, sevinir, gözün məstdir, məst halda yaşayır. Biri var, məst olmaq üçün nəsə qəbul eləyəsən, biri var ki, hər dəqiqə məstli içində keçsin. Gözün xumar halda yaşayasan, keyf halında yaşayasan, amma ağlında başında ola. Bunların ikisini uzlaşdırasan, həyatın hər saniyəsindən, hər anından ləzzət almağı bacarasan. Bax, təqva əhli başqalarından bununla fərqlənir.